Dünya futbolunun əsas ulduzlarından Cristiano Ronaldo kariyerasını nə vaxt bitirəcəyini açıqlayıb. Hazırda Səudiyyə Ərəbistanının Əl Nəsr komandasında forma geyinən təcrübəli forward qarşısına 1000 gol vurmaq hədəfi qoyduğunu və zədəsi olmayacağı təqdirdə 41 yaşına qədər oynayacağını bildirib. O, bu məlumatı şəxsi YouTube kanalında İngiltərə yığmasının keçmiş müdafiəçisi Rio Ferdinandla müsahibəsi zamanı açıqlayıb. Qeyd edək ki, kariyerası ərzində Real Madrid, Manchester United, Juventus, Sporting kimi komandalarda çıxış edən Cristiano Ronaldo klub forması ilə 763, Portuqaliya millisində isə 130 qolla yadda qalıb. Ümumilikdə 893 qolun müəllifi olan veteran futbolçu 5 dəfə Çempionlar Liqasını qazanmaqla yanaşı, İngiltərə, İspaniya və İtaliya çempionatlarında, habelə bu ölkələrin kubok turnirlərində qalib gəlib. Əlavə edək ki, 5 dəfə qızıl top mükafatına layiq görülən Ronaldo 2023-cü ilin yanvarından Əl Nəsrin üzvüdür.